Salam değerli müəllimlerimiz, hoş gördüm sizi. Sizleri İPİGİ Tədris Mərkəzindən Fatimə Zülfüqar salamlayır. Bizim nədir rubrikamızın növbəti mövzusu Edgar Dale piramidası nədir? Ümumiyyətlə, öyrənmə məsələsində, yəni təlim prosesində ən çox, ən aktual məsələlərdən biri də şagirdlər hansı halda öyrənmək yaxşı olur. Yəni biz keyfiyyəti yüksəltməkdən ötürü, təlim nailiyyətini yüksəltməkdən ötürü əsas hədəflənirik şagirdlərin öyrənməsini. Və bunun üçün də ilk başda tədqiqat aparmaq lazım gəlir ki, uşaqların öyrənməsi üçün nələr lazımdır ki, öyrənmə prosesində nələr əsas rol oynayır ki, biz onlara daha diqqət eləyək və daha dəqiq, daha çox istiqamətlənmiş şəkildə onları öyrədə bilək. Edgar Dale də məhz öyrənmə prosesində təlim piramidasını təşkil etmişdir. Təlim prosesində cəlb olunma üzrə passiv və fəal cəlb olunmanı biz bundan əvvəlki dərslərimizdə danışmışdıq. Fəal cəlb olunma dedikdə şagirdin özünün bir işə cəhd etməsi, passiv cəlb olunma dedikdə isə yalnız izləyib hazır məlumat almasını nəzərə tuturuq. Passiv cəlb olunmanın ilkin səviyyəsi şagirdin hər hansısa bir məlumatı mətn oxuyaraq öyrənməsidir. Məsələn, gözümüzün qabağına bir kitab getirək. Bu kitabda ancaq eyni şriflə heç bir qara xüsusi qaydaları fərqləndirən şrif olmadan, fərqli rəng olmadan, sanki bədii əsər oxuyurammış kimi elmi qaydalar verilib. Bu halda bu qaydalardan bizim yadımızda qalır. Flan şeyə deyilir və dəfələrlə onu oxuyarıq ki, bu nə deməkdir, başa düşək. Və bu öyrənmə prosesini bizim oxuduğumuz bir səhifəlik məlumatdan öyrənəcəyimiz informasiyanın 10% yadımızda qalır. Növbəti məsələ nədir? Edgar Dale-ə görə, əgər verilən hər hansısa bir məlumat, hər hansısa bir informasiya başqası tərəfindən danışılırsa, o zaman həmin o bir səhifəlik məlumatın 20% şagirdin yadında qalacaq. Burada da müəllim faktoru ona çıxır. Demək, müəllim təlim prosesində hər hansısa bir qaydanı izah edərsə, hər hansısa bir qaydanı öyrədərsə və yalnız bu qaydanın danışığı, yəni audial formada həyata keçirərsə, şagird 20% o dinlədiyi məlumatın 20%-ni yadında saxlamış olacaqdır. Növbəti mərhələdə isə gəlin bir kitab gözümüzün qabağına gətirək və bu kitabda şəkillər görək. Məsələn, gəlin belə deyək də, gəlin siz elə öz hazırlıq prosesimizə baxaq. Tutaq ki, heç bir müəllimi izah eləmədən siz bir kitab oxuyursunuz. O zaman siz məlumatların 10%-in həcmində başa düşürsünüz. 20% həcmini artıq kimsə sizə izah eləyəndə başa düşürsünüz. Və məlumatlar arasında müəllimin sadəcə durub izah etməsi ilə nə isə bir şeyi nümayiş etdirməsi arasında fərq var. Məsələn, siz gözünüzlə burada Edgar Dale-i oxudunuz və bir piramida şəkli gördünüz və burada passiv cəlb olunma, fəal cəlb olunma hissəsini gördünüz. Mətn oxumanı gördünüz ki, baxın, belə yadınızdadır, 1, 2, 3, 5, 7, 9. 1, 2, 3-ə qədər, 30%-ə qədər ardıcıl getdi, 5, 7, 9-da artıq 2-2 artdı. Siz burada müəyyən bir məlumatı təsvirin gördünüz və bu təsvir görmək vasitəsilə sizi öyrənərkən əldə etdiyiniz məlumatın, yəni lazım olan məlumatın 30%-ini qavranmış olursunuz. Və bu üç səviyyə hər hansısa bir şəxs tərəfindən passiv cəlb olunmada ediləndir. Passiv və aktiv cəlb olunmanın arasında böyük fərq nədən ibarətdir? Baxın, istəyir təsvirə baxsın, istəyir mühazirə dinləsin, istəyir mətn oxusun, burada başqası tərəfindəndir. Və biz əgər hər hansısa bir həm məlumatlı, həm danışan, həm izləyən bir proses görsək, tutaq ki, bir məlumatdır, bir kağız səhifəyə dolu məlumatdır. Bu məlumat video formasında uşaqlara nümayiş olunur. Bu video daha çox onların yadında qalır, çünki uşaq real prosesi izləyir. Daha yaxşı beyninə əkk olunur, çünki şagird onu mahiyyətən başa düşür. Və daha uşağa aydın olur, çünki şagird yalnız quru səs eşitmir, oxumur və yaxud ancaq quru şəkil görmür. Hərəkət eləyən video çarxlar, animasiyalar, videolar izləyir. Və bu da təxminən öyrənmə prosesində 50% yadda saxlamanı təmin eləyir. Bəs yaxşı, fəal cəlb olunma üzrə şagird daha yüksək, biz deyirik ki, dərs şagirdlə dəstə fəaldırlarsa, təlim nəticəsi daha yüksək olur. Baxaq görə, fəal cəlb olunmada nə nəzərdə tuturuq? Məlumatın 70%
yadda qalması üçün, bax belə deyək də, müəllimlər haqqında belə bir anlayış var. Öyrədə, öyrədə öyrənir. Nə deməkdir bu? Kiməsə izah eləyirik və hər dəfə qabağımızdakı insanı izah eləməkdən ötürü müxtəlif yolları axtarırıq. Bu yollar bizə xidmət edir ki, özümüz də onu öyrənirik. Öyrənmə prosesini öyrədərək həyata keçirirsə şagird, 70% məlumat onun yadında qalır. Və əgər şagird müstəqil şəkildə hansısa bir məlumatı modelləşdirirsə, bu ola bilər bir qayda tutmaq olsun, bu ola bilər bir sistemləşdirmə, sxemləşdirmə olsun, ağlı lövhə üzərində onu işləmə, rəsmin çəkmə ola bilər, real hərəkət icrası, məsələn, təlim oyunlarına cəlb olunma ola bilər, sırf onu yaşamaq, yəni özü canlı şəkildə onu yaşaya bilirsə, bu öyrənmənin 90%-ni əhatə eləmiş olur. Bir daha deyirik, Edgar Deyl piramidası öyrənmə piramidası hesabı olunur, öyrənmə təlim piramidası hesabı olunur. Təlim və ya öyrənmə piramidasına cəlb olma iki səviyyə üzrə müəyyənləşir. Passiv cəlb olunmada şagird məlumatın 50%-nə qədərin öyrənə bilər və 50%-ə qədərin 10%-i mətni oxuyaraq öyrənir. 10%, 20% öyrənməni, baxın, belə deyək də, biz bir səhifəli materialın 10%-ini danışırıq, bir səhifəli materialın 20%-ini danışırıq, məsələn deyirəm, bir məlumatdan söhbət gedir. Və 20% mühazirəyə dinləyərək, 30% şəkillərə, rəsimlərə baxaraq, 50% isə şagird bir məlumatı video formasında izləyirsə, video çıxaq formasında görürsə, yadında saxlaya bilir. Digər daha yüksək nəticə, yəni fəal cəlb olunmada, şagird hər hansı bir məlumatı öz danışığı ilə, yəni özü izah edirsə kiməsə 70% öyrənmiş olur. Əgər öz danışdığını göstərir, nümayiş elətdirirsə və yaxud da öz danışdığını və çalışdığını, yəni üstündə işlədiyi bir prosesdirsə, bu zaman şagird 90% həmin o məlumatı öyrənmiş olur. Nədir rubrikasının əsas məqsədi? Sizi yormadan, qısa və sizə aidin ola biləcək tərzdə məlumatları izah etməkdir. Ümid edirəm ki, öyrətdiyimiz məlumatlar sizə aidin olur. Daha geniş və əhatəli dərsləri izləmək istəyən müəllimlər tədris mərkəzinə və ya mənim şəxsi əlaqə nömrəmə yaza bilərlər. Dərslərimiz daha interaktiv, daha geniş və daha əhatəli olur. Dərslərdə iştirak edə bilməyən, müəyyən səbəblərdən dərslərimizə qoşula bilməyən müəllimlər, sizlər üçün də bizim qapımız açıqdır. İstənilən vaxt mənə yazıb hansısa bir mövzuda qaranlıq qalan bir məsələniz varsa deyə bilərsiniz. Onun da video izahıyla sizin qarşınıza çıxmağa hazıram. Əziz müəllimlərimiz, müəllimlərin işə qəbuluna hazırlaşan müdavimlərimiz sizə müəllim olmağı, sertifikasiya hazırlaşan müəllimlərimizə isə müəllim kimi qalmağı arzulayıram. Sağ olun, sağlıqla qalın, bizləri izləyin, növbəti dərsimizi gözləyin.